Salam, hər vaxtınız xeyir olsun Baku FM izləyiciləri. Hal-hazırda biz Tərtər rayonunun Əskipara kəndindəyik və burada düşmən tərəfin ağır artilleriya səsləri eşidilir və bir neçə evə ciddi zərər gəlib, bir neçə evə ciddi ziyan vurublar ermənilər və həmin görüntülər də indi sizlərə təqdim edəcəyik. İnsanların həyətindəki hətta malqalılar belə tələf olublar. Deməli, hal-hazırda atırlar, heyvanlar da vurulub, heyvanlara da qəlpə yarası dəyib burada. Azərbaycan ordusu gəldi, keçdi, kəndə. Kəndə vurdular. Qəlpələr. Ay. Kapıya gəlib. O bax sən yer bax. Elektrik stolbasıdır. Elektrik sütunu. Səncərin düz yanına düşür. Səncərdə durmaq. Burdan qopub. Burdan gördüyünüz kimi qopub. Nəsə gəlir. Nəsə gəlir desə. Bu da ev. Ev dağılıb. Evin üstünə düşüb. Ev dağılıb. İt hamısı bizim üstümüzə cümanətdə qorxularını yanımızda bizə tırmaq. Deməli, bu heyvan da tələf olub. Gördüyünüz kimi insanların təsərrüfatına da zərər gəlib. Gördüyünüz kimi Əskipara kəndində ev bombardıman edilib. Bu formada dağılıb, evə qranat düşüb. Təsəvvürsiz bu formada ev bombardman edilib. Buradan hər şey açıq-açıq görünür. Əskipara kəndidir. Baxın, adamların evi necə dağılıb. Əskipara kəndinə düşüb. Bu da insanlara dəymiş zərər. Bu evdə vurulub. Gördüyünüz kimi. Bax, bu evin sakini, Tərtər rayonu Əskipara kənd sakini Əsədov Cavid Vəli oğlunun yaşadığı evdir. Təzə tikilmiş ev idi, təzə evlənmişdi, içində təzə cihizi. Hop birbaşa erməni hər birləşmələr tərəfindən ateşə tutulub, birbaşa evin içi dağılıbdır, düşüb birbaşa evin içinə. Xəsarət almayıblar? Döyüşlər gedir, ümumiyyətlə Əskipardan çıxmaq istəyirsinizmi? Yox, xeyr, bax biz özümüz çox ruhiyyəniz necədir? Qəşək, ordumuz irəliyir, bax belə... Biz ordumuza güvənliyik. Güvənliyik. Biz prezidentimizə güvənliyik. Özümüz də hazırıq. Həmkə hazırıq. Ne postu, bax postu yaxınlandayıq. Bax, hal-hazırda da atışa tutuqlar hamımızda evimizdəyik, gözləyirik. Evimiz işimizdədir, heç kimdə çıxmıyıq. Heç post. Qəşək hamı əhval ürəklər, bax, bizimkilər də qəşək rəliyirlər. Çox gözəliyə gözəl. Qəşək, ermənin bütün toçqaları məhv edirlər.